Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin Xersonun azad edilməsindən veya Kırım Körpüsünün dağıdılmasından sonra hakimiyyətdən uzaqlaşdırılacaq. Oxu24.com Axaraza istinadən bildirib ki, bunu politolog Andrey Pinotkovski deyib. Putin üçün siyasi fəlakət çox sadədir. Məhz iki hadisədən biri Xersonun azad edilməsi veya Kırım Körpüsünün dağıdılmasından sonra o sadəcə olaraq hakimiyyətdən uzaqlaşdırılır. Ertəsi gün Qu gölünü yenidən eşidəcəyik və fasilə zamanı bizə məlumat veriləcək ki, yoldaş Putin Ukrayna məsələsində bir sıra ciddi səhvlərə yol verib və səhhəti ilə əlaqədar yaşının çox olması səbəbindən artıq vəzifəsini yerinə yetirə bilmir. Ekspert deyib, onun sözlərinə görə bunun üçün hətta əlverişli tarix də var. Oktyabrın 7-sində Putinin 70 yaşı tamam olan gün.